Salam aleyküm əziz kanal izleyiciləri, hər vaxtınız xeyirli olsun. Bugün Lökbatan qəsəbəsində Gilanın binaları deyilən yeni tikilidə çox gözəl bir mənzil nəsisi tanış edəcəm. Mənzilə girməzdən əvvəl sizə mənzilin həyətini göstərmək istəyirəm, çöldən görünüşünü göstərmək istəyirəm. Gördüyünüz kimi bura mənzilin çöldən görünüşüdür. Məhlədə hər bir şərait qurulu, böyüklər üçün, kiçiklər üçün hər bir şərait var. Mənzilə giriş damafonlandı, mənzilin xüsusi mühafizəsi var. Hər bir şərait qurulub gördüyünüz kimi, yeni tikilidir, Lökbatanda qalanlar tanıyanlar bilir, tam mərkəzdədir, ana yolun düz qırağındadır. Bütün iri obyektlərin, marketlərin, xəstəxanaların, məişətdə istifadə olunan bütün obyektlər evin yaxınlığındadır. Mənzilə girən kimi bizi ilk öncə belə bir dəhliz qarşılayır, gördüyünüz kimi mənzil super təmirlidir. Mənzilə keçməzdən öncə zəhmət olmasa kanalımıza abunə olmağı bizi izləməyi unutmayın. Gördüyünüz kimi mənzil çox gözəl təmir olunub. Mənzilə girən kimi bizi solda sanitar qovşaq və hamam qarşılayır. Gördüyünüz kimi bütün aksesuarlar qaydasında, hər bir şey qaydasında keyfiyyətli materiallardan təmir olunub. Çox geniş, gözəl bir sanitar qovşağı və hamam var. Mənzilimiz bir otaqdır, 31 kvadrat metrdir, sənədləri qaydasındadır, qupçadır. Keçək mənzilimizin ilk öncə mətbəxin və eyvanı sizə göstərim. Gördüyünüz kimi bura mənzilimizin mətbəxidir. Çox gözəl, geniş, çox zövqlə təmir olunub gördüyünüz kimi. Ev çox fərah görsənir, çox geniş görsənir. Sizə evin mətbəxini təqdim edirəm. Qeyd edeyim ki, evdə gördüyünüz bütün eşyalar evin üzərində veriləcək. Ev Lökbatan qəsəbəsinin ən gözəl hissəsində yerləşir. Mərkəz hissədədir. Məktəb, biri marketlər, xəstəxana və s. məişətdə istifadə olunan bütün obyektlər evin düz yanındadır. Bilənlər, tarayanlar bilir, Lökbatanda, Gilanın binalarında. Ev 12-ci mərtəbəli binanın 12-ci mərtəbəsində yerləşir. Evimizin eyvanına çıxış eləyək. Evin istilik sistemi kombidir, gördüyünüz kimi. Burada evin eyvanıdır. Ev ipotekaya yararlıdır. Çox gözəl təmir olunub. 31 kvadrat metrdir bir otaqdır. Bura evin mənzərəsidir. Gördüyünüz kimi bütün Lökbatan qəsəbəsi, qıraq ərazilər və s. evin eyvanından görsənir. Bir daha qeyd edirəm. Evimiz 31 kvadrat metrdir. Bir otaqdır, sənədləri qaydasındadır, qaz, su, işıq, telefon, internet, hər bir şey daimi, problemsiz, damafon, super işləyən liflər, gözəl bir məhlədə yerləşir, məhlədə də hər bir şərait qurulub. Evimizin digər otağına keçid eləyək. Bura evin birinci otağıdır, gördüyünüz kimi. Ev bir otaqladır. Bir otaqladır, bir daha qeyd edirəm, 31 kvadrat metrdir. Evin ilkin qiyməti 38 min manatdır. Evin ilkin qiyməti 38 min manatdır. Qeyd etdiyim qiymətdən simbolik endirim olunacaq. Zəhmət olmasa ciddi şəxslər qeyd etdiyim nömrələrinə əlaqə saxlasınlar. Bir daha qeyd edirəm, evin ilkin qiyməti 38 min manatdır. Ciddi şəxslər qeyd etdiyim nömrələrinə əlaqə saxlasınlar. Ev super təmirlidir, çox gözəl, fərah bir evdir, işıq düşən evdir. Lökbatanın ən gözəl hissəsində yerləşir. Ev 1 otaq, 31 kvadrat metrdir. Ciddi şəxslər qeyd etdiyim nömrələrinə əlaqə saxlasınlar. Bizi izlədiyiniz üçün təşəkkür edirəm.